Səndən doymaq olarmı? Həyat, sən nə şirinsən. Ancaq hamının deyil, sən həyatın qədrini yalnız bilənlərinsən. Özünü bu dünyada heç kəs qonaq sanmamış. Ancaq ömrün özü də bərabər paylanmamış. Ömür paylanan zaman görün kimə nə düşdü. 300 il boz qarğaya, 10 il şahinə düşdü. Həyat, sən nə şirinsən, kim səndən doydu getdi, gedənlər bu dünyada qəlbini qoydu getdi. Dünən qoca bir qarı dilində ahu sarı. Bu dünyanın əlindən gəlmişəm zara, dedi. Ölmürəm ki, bir dəfə canım qurtara, dedi. Ürəkdənmi söylədi o bu sözü görəsən? Xeyr, inanmıram mən. O yana-yana dedi. Dili söyləsə də, ürəyində o dərhal lənət şeytana dedi. Həyat, sevincin qədər əzabın da şirindir. Səni mənalandıran o keşməkeşlərindir. 200 il yaşadı, ləzzət içində Loğman. Yenə möhlət istədi ölərkən Allahından. Yatırdı göy çəməndə, çatdı ona Əzrail, söylədi, 200 il ömür sənə bəs deyil. Mən canını almağa gəlmişəm, nə sözüm var? Loğman dedi, sözüm yox, aldığını gəl apar. Ancaq mənə macal ver, bircə anlıq əcəldən. Gəl canımı burada yox, o çəmənlikdə al sən. Əzrail razılaşdı, ayağa qalxdı Loğman. Yeridi, daş asıldı ancaq ayaqlarından. Asta-asta yeriyib, çatdı dediyi yerə. Loğman baxdı göylərə, Loğman baxdı yerlərə. Bu son baxışı ilə üstündə 200 il yaşadığı cahanla vidalaşdı elə bil. Özü vidalaşdısa, gözü qaldı cahanla. O düşündü bu anda, nə görmüşəm dünyada, bu dünyaya gələndən. Ah, elə bilirəm ki, dünən doğulmuşam mən. Ömrümü verdim bada, nə görmüşəm dünyada. Loğmanın gözü bu an bir gülə dəydi durdu. Ürəyini quş kimi gülə doğru uçurdu. Ah, onu kim üzəcək, bircə biləydim, dedi. O gülü də iyləyib, sonra öləydim, dedi. Ancaq nə fayda, yetişmiş artıq əcəl. Loğman dedi, hazıram, al canımı indi sən. Əzrail dedi, ancaq agah elə məni sən, ölüm üçün nə fərqi, bu çəmə ya o çəmə? Nə üçün məni qoymadın, orada alım canını? Loğman dedi, həyatın şirin olur hər anı. Oradan bura gəlincə biraz ömür qazandım. Onu da bu dünyada özümə fayda sandım. Qoca öldü. Dedilər, Yaranan bir gün ölər. Nəvələri çəməndən həmin gülü üzdülər. Loğmanın qəbri üstə qoydular. Titrədi gül, gülün ətri ilə doldu. Bütün çayır, bütün çöl o ətri ilə saxladı yolçuları yolundan. Torpağın altındasa bunu duymadı Loğman. Həyat, sən nə şirinsən. Kim səndən doydu getdi? Gedənlər öz qəlbini dünyada qoydu getdi. Səndən doymaq olarmı? Çoxu, azın da şirin. Həyat, qışın da şirin. Həyat, yazın da şirin. Cürbəcür yazılar var ömrüm vərəqlərində. Həyatımın qayğısız, fərəhli anlarında qədrini bilməmişəm. Hələ nə var ki, ömrüm qabaqdadır demişəm. 30-dan adlayanca, gündə 30.000 kərə başımı yerlədirəm hədər keçən illərə. Səndən doymaq olarmı? Həyat, sən nə şirinsən. Ancaq hamının deyil, sən həyatın qədrini yalnız bilənlərinsən. Sən həyatın qədrini yalnız bilənlərinsən. Həyat, sən nə şirinsən.